Əməkdar artist Novruz Qartal Sabah Gəncədə İmamzadə qəbristanlığında dəfn olunacaq. Qeyd edək ki, Novruz Qartal uzun sürən xəstəlikdən sonra bugün axşam saatlarında vəfat edib. Azərbaycanın əməkdar artisti Novruz Qartal vəfat edib. Asavropa Birliyi.com xəbər verir ki, bu barədə Akademik Musiqili Teatrın əməkdaşı Əjdər Dadaşov məlumat verib. Xatırladaq ki, 74 yaşlı əməkdar artist bir müddətdir ki, xərçəng xəstəliyindən müalicə olunurdu. Allah rəhmət eləsin. Yanvarın 8-də saat 13:50 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorcu yaşayış məntəqəsi istiqamətinin aks və iri çaplı silahlardan istifadə etməklə Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyinə məlumat verilib. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.